Salam əziz izləyicilərim, kanalımda xoş gördük. Hamınızı salamlayıram. Bugün sizinlə şokoladlı peçeniyenin hazırlanmasını çəkib ölçmək istəyirəm. Əvvəlcə şəkər tozu götürürük. Üzərinə 1 stəkan duru yağ və 1 stəkan qatıq əlavə edirik. Bir qədər qarışdırdıqdan sonra bir qabartma tozu, bir vanil əlavə edirik və 4 stəkan un əlavə edəcəyik. Unu qarışdırdıqca əlavə edirik. Sonuncu, dördüncü stəkanı tökürük və xəmiri əlimizlə yoğururuq. Bu şəkildə kündələdikdən sonra haradasa 10-15 dəqiqə kündələrimizi gözlədirik. Ondan sonra sobada pişirəcəyik. Hazırladığımız formaları 180 dərəcəli sobada 15-20 dəqiqəyə pişiririk. Peçeniyalarımız artıq hazırdır. Biz plitka şokoladı, baxın bu şəkildə su hamamında əridirik. Və kimdə varsa üzərinə fındıq və yaxud badam xırdalayıb əlavə eləyə bilər. Kim istəsə iki tərəfli, kim istəsə bir tərəfli şokolata batıra bilər. Əziz izləyicilərimiz, artıq peçeniyələrimiz hazırdır. Siz də afiyətlə pişirib yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.